İran prezidenti Mahmud Ahmadinejad Suriyaya rəsmi səfərə gedib. Bir günlük Şam səfərində İslam Respublikasının prezidentinin Suriyalı həmkarı Bəşər Əl-Əsədlə ikili görüşünün keçiriləcəyi güman edilir. Görüşlərdə regional və beynəlxalq mövzularda fikir mübadiləsi ediləcəyi bildirilib. İsrailin Fələstin, Livan, Suriya və İrana yönəlmiş təhdidləri müzakirələrin əsas hissəsini təşkil edəcək. Səfər çərçivəsində Əhmədnəcadın Fələstin nümayəndələri ilə də görüşəcəyi xəbər verilib. Türkiyənin prezident iqamətgahı olan Çankaya köşkündə bugün prezident Abdullah Gül, baş nazir Recep Tayyip Erdoğan və baş qərargah rəisi ordu general İlker Başbuğu qəbul edib. Görüşdə Türkiyənin gündəmində olan məsələlər və xüsusən də Balyoz əməliyyatı ilə bağlı müzakirələr aparılır. Üçlü görüşdə istifada olan bir neçə keçmiş ordu generalının həbsindən sonra meydana gələn problemlər əsas müzakirə mövzusu olur. Qeyd edək ki, artıq bir neçə gündür ki, ölkədə keçmiş ordu generallarının evlərində axtarış aparılmış və onlar polis tərəfindən həbs olunaraq haqlarında fəaliyyətdə olduqları dövrdə hökumətə qarşı sui-qəsd planı hazırlamaq iddiası ilə məhkəmə başladılıb. Ukrayna Ali Radasında yeni seçilmiş prezident Viktor Yanukovicin təntənəli and içmə mərasimi keçirilib. Təntənəli iclası Ali Radanın sədri Vladimir Litvin açıb. Mərasimdə Ukraynanın keçmiş prezidenti Leonid Kuşma, bəzi keçmiş başnazirlər və parlament sədrləri iştirak etsələr də, sabiq prezident Viktor Yushchenko və başnazir Yuliya Timoshenko tədbirə qatılmayıblar. Xaricdən gələn 100-ə yaxın nümayəndə heyəti də inaqurasiyada iştirak edib. Yanukovic əlini Konstitusiya kitabı və İncilin üstünə qoyaraq and içmə mətnini oxuyub və mətni imzalayaraq Konstitusiya məhkəməsinin sədri Andriy Strejaka verib.